Herkese salam, kanalımıza ve yeni videomuza hoş geldiniz. Tanınmış müğənni Rəqsanə İsmailova yeni görünüşünü izləyicilərlə bölüşüb həmin anları sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, kanalımıza abunə olmağı, bizə dəstək olmağı unutmayın. Kuklam, benim konfetim, maralı, Napoleon, ne bileyim ballı tortu, karmaşı, ay Allah, diyelim 2 gündür, 3 gündür bir saç tasaklarım. Sözlü, benim bir yaltaklanmaqla işim yoktu, ne var odur? Saç tasaklarım ve görüp her gün benim iş için yazmıştım. Ben yazdım ki, Rəqsanə xanım sizi ötürən bağırma basan, bir de bir dönə səhvəyə gidiyorum, bu hanı gördüm, saç tadı. Benim Camal Fil danışam ve geldim. Gözəl xanımın yanına, əllərini dərd görməsin. Sağ ol, gözəl. Görün nə gözəllərlə saçlar. Sizin qəlbiniz gözəldir. 15-20 dəqiqənin içində yandırmadan, Allaha çox şükür ki, mən Azərbaycanda saçı yandırmadan belə açan insan tapdım. Hansı ki, Moskvada bunu mənə edirdilər, yandırmırdılar. Yandırmadan, incitmədən, bir dənə terim qırılmadan mənim saçımı açan bu şəkərin balım. Çox sağ ol, Rəqsanə. Öpürəm sizi. Öpürəm sabah da hərəm uzaya. Arələsin. Gözəl qızlar. Şəkərim, balım, kuklam. Can, teşekkür ederim. Əsas bəyəndim. Napoleon'un, Can. nə bilim, ballı tortu. Can, ürəksiz, karmaşı, ürəksiz. ay Allah, deyirəm 2 gündür, 3 gündür Bəli. bir saç tasaqlarırdı. Həqiqi Canım. sözlü, mənim yaltaqlanmaqla işim yoxdur, nə var olur? Ürəksiz, ürəyim Saç tasaqlarırdı, bir də görün, hər gün mənə iş üçün yazmışdı. Mənə yazdı ki, Rəqsanə xanım sizi öpürəm, bağırma basıram. Bir də bu dönə səhvəyə girim, görün, bu hala gördüm, saç tadı. Benim Camal Fil danışam və gəldim. Çox gözəl. Gözəl xanımın yanına, Həqiqətən. əllərin dərd görməsin. Sağ ol, Gözəl. Rəqsanə xanım. Görün, nə gözəllər mənim saçlarım. Sizin qəlbiniz gözəldir, özünüz 15-20 dəqiqənin gözəlsiniz. içində yandırmadan, Allaha çox şükür ki, mən Azərbaycanda Can. saçı yandırmadan belə açan insan tapdım. Can. Hansı ki, Moskvada bunu mənə edirdilər, yandırmırdılar. Süperdir. Yandırmadan, incitmədən, bir dənə telim qırılmadan Çox sağ ol. mənim saçımı açan bu şəkərin